Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Dünyaca məşhur ulduz Arnold Schwarzenegger örnek adımı ilə gündəmə gəlib. Bir az axşam az istinadan xəbər verir ki, Kaliforniya ştatının keçmiş qubernator olan aktyor Los Angeles'də küçədə yaşayan 25 veterana ev hədiyə edib. Bu barədə o Instagram hesabında fotolar paylaşaraq məlumat verib. Arnold kiçik yaşayış bloklarının quraşdırılması üçün ümumilikdə 250 min dollar pul xərcləyib. Evlər kondisioner, elektrik, çarpayı və istiliklə təchiz olunub.